Axşamınız xeyir olsun, əziz tamaşaçılar. Və bugünkü Nəcib söhbətləri biz dünya musiqi xəzinəsindən Händelin Yuli Sezar operasının Kleopatranın ariyası ilə açdıq. Və bu gözəl ifanı bizə təqdim etdi Bakı Musiqi Akademiyasının 3-cü kurs tələbəsi Leyla Baxışova və onu müşahid edirdi əməkdar artistimiz Nigar xanım Məlikova. Axşamınız xeyir. Hoş gördük sizi. Çok güzel bir ifa idi. Ve siz tamaşaçılar, bəli, gördüğünüz kimi, eğer söhbətimiz opera musikisindən gedirsə, şübhəsiz ki, bizim bugün qonağımız, mənim müsahibim də bu sənətlə, bu aləmlə bağlı olan bir insan olmalıydı. Ve bugün qonağım, böyük sənətkarımız, dünya şöhrətli sənətkarımız, xalq artisti, Bakı Musiqi Akademiyasının professoru, şöhrət, şərəf və istiqlal ordeni gözəl sənətkarımız Xurama xanım Qasımovadır. Xurama xanım, hoş gəlmişsiniz. Hoş gördük sizə. Çox sağ olun. Belə bir verilişə məni dəvət etdiniz. Təşəkkür edirəm. Dəvətimizi qəbul etdiniz, gəldiniz. Mənim borcumdur, çünki bugün vokal sənəti barədə söhbət açacağıq. Bəli. Və onunla da bu mənim həyatımdır. Ona görə mən sizin dəvətinizi məmnuniyyətlə qəbul etdim. Təşəkkür edirəm. Leyla sizin tələbənizdir, Xurama xanım. Bəli, tələbələrimdən biridir. Bəli. Bəli, tələbələrimdən biridir. Mən özünə də deməsəm, zaten bizim tələbələrimiz çox yaxşı bilir ki, biz onları sevərək o qədər də tərifləmirik. Amma madəm ki, bu gözəl ifa bugünləri siz özünüz dediniz, bəyəndinizsə, deməli o təbii ki sayılır yaxşı tələbələrin sırasında. Mən onu bəyənirəm, bəli. Ondan çox razıyam. Amma o daha tələbədir. Hazırlaşdırırıq. Gənclər Bakı Musiqi Akademiyasına solo oxuma, opera hazırlığı kafedrasına gələndə ilk növbədə əlbəttə ki, biz onların təbii qabiliyyətinə fikir veririk və Leyla gələrkən də gənc idi, amma hiss olunurdu ki, bu qızın səsi var. İndi inşallah baxarıq. Vokalçılar ümumiyyətlə nə qədər çox oxusalar, təhsil alsalar, o qədər də xeyirlidir onlar üçün. Tək ki, onların yolu açıq olsun, bizi sevindirsinlər. Çox gözəl, Leyla, bilirsiniz də bu həm də çox böyük bir məsuliyyətdir. Onu da demək istəyirəm ki, mənim yanımda birlikdə bizim sonra eşidəcəksiniz hər pedagogun yanında onun əsas köməkçisi sinifin konsertmeisteridir. O da ki, bizim İndi dediyiniz əməkdar artist yeni alıb bizim akademiyanın 100 illiyi ilə bağlı Nigar xanım Məlikovadır. Onun da böyük zəhməti var uşaqların üzərində, doğrudan da. Təşəkkür edirik bir daha sizə. Fidan və Xuraman Qasımova bacıları Azərbaycan opera sənəti üçün, Azərbaycan musiqisi üçün kimdir? Ən dəyərli, ən yüksək qiyməti, ən dəqiq qiyməti ulu öndərimiz illər öncə verib. İndi Pərvizdən xahiş eləyəcəyik, həmin fragmenti efirdə versin, daha sonra isə söhbətimizə davam edəcəyik. Mədəniyyətimizin, zəngin mədəniyyətimizin ən dəyərli inciləri var. Bu incilər çox deyil və çox olsa onlar qiymətli olmaz. Heç var. Bax, onlardan ən dəyərlisi Fidan xanımdır, Furaman xanımdır. Dünyada bizdə keçmişdə ən qiymətli şey qızılla müqayisə edərdilər. Əgər bu keçmiş qanun qaydaya gəlib müqayisə etsək, bunlar 999 probalı qızıldılar. Bunların xoşbaqlığı nədir? Bunlar birinci ilahidən çox fitri bir istedad alıblar. İkinci, gözəl ailə tərbiyəsi alıblar. Bunlar hamısı əsasdır. Ailə tərbiyəsi, yəni yüksək mədəniyyətə malik olan ailədə atası, anası, həm onlar musiqiçi olublar, həm də ki, bizim ziyalılardan olublar.
Demek ziyalı da ziyalıdan farklı değil. Bu ziyalılar Azerbaycan'ın o geçmiş en köklü ziyalılardı. Demek böyle bir ailede büyüyüpler. Allah bunlara hem çok güzel ses verip hem de çok güzellik veriptir. Bu önderden bu sözleri eşitmeye hansı hisler idi? O bilirsiniz o gece 2002 yılda olunan bizim 25 ilimizle bağlı o gece adımıza söylenilen o yüksek nitk unutulmazdır. Ve senetkarlara da büyük bir kıymettir Ulu Önder tarafından ki doğrudan da her zaman olup. Medeniyete kıymet verirdi, senet adamlarına kıymet verirdi. Ve ben hiçbir zaman unutmaram, öz çıkışlarında vurgulurdu her zaman. Hansı peşenin sahibi olarsansa, seçersense, insan çalışmalıdır ki o peşesini sevsin ve asıl ustadı olsun. Hansı peşede olursa olsun. Ve o zaman ölkə inkişaf edir. İstər mühəndis ol, istər riyaziyyatçı ol, istər sənətçi ol. Yani ki, bunlar hamısı çok vacib idi doğrudan da. Sənətinin vurğunu ol, sənətini bil ve o zaman ölkə inkişaf edəcək. Ve mədəniyyət de ki, əlbəttə deyirlər ki, siyasətdən uzaqdır. Mən belə düşünmürəm əslində. Bəlkə yanılıram, ama düşünmürəm belə əslində. Mədəniyyət de bizim siyasetimizin bəli, en güclü istiqamətlərindən biridir ki, biz onu qorumalıyıq, saxlamalıyıq ve bizim mədəni dəyərlərimizə qiymət verməliyik ki, onu Ulu Öndər her çıxışında vurguluyordu, her çıxışında. Bizim de Fidan xanımın ve benim elə uşaqlıqdan tərbiyə aldığımız, büyüdüğümüz o mühit başqa cürə ola bilməzdi. Bizdən valideynlərimiz de bunu tələb edirdi. Onlar incə sənət adamı deyil idilər. Amma incə sənəti çox sevirdilər. İncə sənəti çox sevirdilər. İncə sənəti çox sevirdilər. Alətlərdə ifa edə bilirdilər. Yox, mən dəfələrlə demişəm, indi öz ailəmizin tarixini azdan çoxdan bilirlər. Təbii ki, bu səs Allah vergisidir, amma bizə atamızdan keçib. Yəni, irsə. Atamızdan keçib. Lakin başqa peşənin sahibləri də ola bilərdik. Məsələn, mən jurnalist olmaq istəyirdim. Onu da deyim. Odur ki, suallarınızı mənə verə bilərsiniz. Hazıram. Hər bir sualınıza cavab verəm. Bəli, siz dediniz ki, jurnalist olmaq istəyirdim. Amma valideynlərim məni musiqi sahəsinə yönəltdilər. Çünki mən uşaqlıqdan yəni musiqi bax belə sevən ailədə böyümüşəm. Fidan xanım 7 yaşından profesional musiqiyle məşğul idi. Kardeşim, onlar ikisi de Bülbül adına məktəbdə oxuyurdular. Siz ailənin üçüncü, son beşiyisiniz. Bəli, mən ailənin kiçikiyəm. Və mən de elə kiçik uşaqlar kimi bütün popüler mahnıları, xalq mahnılarını, Neapolitan əsərləri. Eyni zamanda da biz axı o mühit ki, bizim ailəmizin atamın, anamın dostları var idi. Onlar əksəriyyəti sənət adamları idi. Maestri Niyazi, Tofiq Quliyev, ona Cəngir Cəngir, Fikrət Əmirov, Telman Hacıyev, sadalaya bilərəm, neçə insanlar, rəssamlar, elm adamları. Onlar çox sevərdilər ki, bizim evimizdə musiqi səslənsin. Atam oxuyardı, mən oynayardım və yaxud mən oxuyardım. Fidan xanım yox. Fidan xanım təxminən 16 yaşında belli oldu ki, onun içində başqa bir duyğu da var. Aha. Başqa bir qabiliyyət, başqa bir sənətə vurğunluq var. Çünki o skripkaçı idi, onun qəlbi oxuyurdu zaten. Və o səs, gizli səs artıq biruzə verdi. Biz xoşbaxt sənətkarlarıq ki,
elə səhnədə ilk adımlarımız, uğurlu adımlarımız ölkənin ən gözəl musiqiçiləri, ən gözəl ustaları, opera teatrında ifa etdiyimiz deməli ən çətin əsərlər, opera əsərləri məhz Rauf Abdullayev bizim gözəl dirijorumuz, təkrar olunmaz dirijordu. Onun müşayiət altında, onun da birlikdə məşqlərdə biz o obrazları yaradırdıq və sev qalırdıq. Maestro Niyazi başqa bir aləm idi təbii ki. Bunlar tarixdir. Sonra konsert fəaliyyəti, ifaçılıq fəaliyyətində də çox gözəl müşahidçilərimiz olub. Bu çox önəmli şeydir. Siz böyük sənətkarlarımızın adını çəkdiniz musiqi sahəsində, amma həm də eyni zamanda kinodan sizin yolunuzda düşüb, hələ çox kiçik yaşlarından və orada da Həsən Seyidbəyli kimi bir sənətkarla birgə işləmişsiniz. Mən onunla işləməmişsin, onun ssenarisi üzrə yazılmış deməli filmdə iştirak eləmişəm. Lakin o gələrdi, bəli, o gələrdi, çəkiliş meydanlarda oturub görərdi və razılaşmışdı məni həmən o filmə, Liftçi qız filmində çəkiləndə. Deyəsən, bu hava xoşunuza gəlir. Bağışlayın, fikirliydim. Neçə dəfədir sizin liftlə qalxıram, qızım? Adınızı bilmirəm. Lalə. Rəhmanov. Rüstəm Rəhmanov. Heç gözləmirdim ki, mən haçansa dəvət alınacaqam bir filmlərdə çəkilməyə. Çünki mən düşünürdüm ki, adətən gözəl bir qızları, zahiri gözəlliyi olan gəncləri dəvət edərlər kinoda çəkilməyə. Mən isə məktəbliydim. Və yuxuma da belə gələ bilməzdi ki, haçansa məni dəvət edəcəklər və profesional aktrisa təbii ki, deyildim. 14 yaşındaydım. Amma indi o sonra başqa bir, 3 filmdə çəkilmişdim. Lakin, bax, vokal sənəti məni daha özünə qarşı çəkdim. Bəli, özünə çəkdim. Bəli, şübhəsiz ki, vokalda siz əvəz olunmaz böyük sənətkarımsınız. Amma düşünürəm ki, əgər vokal sənətimiz bizim udubsa sizin kimi sənətkarın şəxsində, kinomuz da gözəl bir aktrisanı itirib. Vaxtilə Rüstəm İbrahimbəyov bizim böyük yazıçımız, sənətkarımız demişdi ki, bəlkə bizim kinematografiyaçılarımız, deməli, böyük bir aktrisanı itirmişdi. Amma musiqi sahəsi qazandı. Çünki Xuraman xanım, mən düzdür, Liftçi qız filminə çəkiləndə dediniz ki, çox gənc idiniz. 6-cı sinifdə oxuyurdum, söylədiniz də. Bəli, 6-cı sinifdə. Mən ki, gözəl deyildim filmində də çox cavansız və şəhərdə doğulmuş, belə musiqi təhsilə alınmış, şəhər həyatı yaşayan, belə bir mühitdə böyüyən bir qız kənd qızı obrazını elə gözəl siz orada canlandırmışsınız. Eyni zamanda çox ağır filmdə o film. Çox psixoloji, dramatik bir filmdir. Kinematografiya dilində buna səssiz kadrlar deyirlər də, səhv eləmirəmsə. Orada mimika var, gözlər danışır. Rus edirsən, mimik kadrı. Bəli, bəli, səssiz, bəli, səssiz, lal kadrlar. Orada ancaq göz danışır, üzün ifadəsi danışır. Çox az aktora xas olan bir xüsusiyyətdir ki, danışmadan, dinmədən, jistikulyasiya, əl hərəkətləri olmadan, mimika ilə obrazın həmin o daxili
duygularını, düşüncələrini verə bilsin. O baxımdan bu filmdə xüsusilə o məktubu aparırsınız, sonra o səhnə var, orada gözləriniz necə ifadəli. Hmm. Yəqin bu həm də eyni zamanda sizi çəkirdi. Çünki Liftçi Qız filmində də həmin bir fraqment var ki, orada siz o gözləriniz ancaq danışır. Xüsusilə o rəssam sizin şəklinizi çəkir, bax həmin məqamda. Bəli. Zaten bilirsiniz, bak böyle sahneler, yani bu siz dedim sessiz kadrlar, nimoy kadrlar. Onlar çok kıymetli olur. Onu ona mütəxəssislər kıymet verirler. Məski gözler danışır, göz, qaş, işaretler, baxışlar danışır. Vakal sənətinə. Gələk vakal sənətinə. 40 ildən çox ömür vermiş bir çətin, mürəkkəb sənətə gəlin çataq. Çünki yenə dönək daha doğrusu. Çünki illərdir mən Bakı Musiqi Akademiyasında kafedra müdürü çalışaraq görürəm ki, bu sənətə gənclər axımı artır. Ama gençlerimiz isterdim ki bak hele bu veriliş vasitesiyle bilsinler ki belli bir mürekkebdir, çekicidir bu sənət. Ama ne derecede çetindir. Of, doğrudan da bu sənətle məşğul olmaq. Bilirsiniz belə bir ifadeler var. Mən oxumaq istəyirəm. Mən müğənnə olmaq istəyirəm. Təbii, o günlər, bu günləri, hər bir şərait bunun üçün var. Gənclərə hər cür şərait və istəmək qabaq deyil, istəmək yasaq deyil. İstəyirsənsə, bəli, buyur, bacarığını göstər. Bu meydan, bu da sən. Bacarığını göstər. Amma istəmək başqa, bacarmaq başqa. Bacarmaq başqa və mən biraz öncə dedim ki, əlbəttə ki, sevirəm tələbələrimi. Mən onlara, biz onlara zəhmət veririk, biz onlara öz ömrümüzü, qəlbimizin parçasını, hər birinə bağlanırıq, Fidan xanımdır və mən də. Hər şeyə fikir vermək lazımdır, yəni səsin inkişafına, nəfəs necə qurulur, texnikasına, ümumiyyətlə səsin texnikasına. Bax, Leyla bayaq oxuyanda ifadə çox belə çətin bir əsər oxudu. Orada ortasında da səs texnikasını göstərdi. İndi mən sonra deyəcəm, nə alındı, nə alınmadı. Onunla təkbətək qalanda. Lakin bilirsiniz, mən xatırlamıram ki, biz tələbəyikən özümüzü bəyənək, özümüzü tərifləyək və yaxud ifamızın nə bilim vurğunu olaq. Ah, nə gözəl ifa etdim. Yox, gənclər onu bilməlidirlər ki, hər devrin öz vaxtı var. Uğurun öz zamanı var. Birdən-birə heç bir şey alınır. Bu, zəhmət tələb edən bir sənətdir. Böyük zəhmət. Həmi pedagog tərəfindən, həmi deməli, tələbənin tərəfindən. Mən arzulardım ki, nə qədər çox
bizim gənclərimiz öz vokal texnikası, öz ümumiyyətlə seçdiyi sənətə bax belə dəyər verərək üzərlərində çalışsalar. Bir dəfə mən demişəm, məşhur İtalyan tenoru Caruso, Enrico Caruso demişdi ki, ondan soruşmuşdular ki, nə qədər zaman lazımdır ki, ifaçı üçün ki, o gözəl, bax belə səviyyədə ifa göstərsin. Bəli. O demişdi ki, cavab vermişdi, bunun üçün iki ömür yaşamalısan. Aha. Bir ömrünü sən gərək, deməli, savadına öyrənəsən. Vokal sənətinə həsr eləyərsən. İkinci ömründəki gözəl ifa. Elə isə mən sizə bu sualı vermək istəyirəm ki, yaxşı ifaçı olmaq üçün səsin olması kifayətdirmi? Başqa nələr tələb olunur? Maalesef yox. Yəni Caruso'nun söylədiyi sözə nəyi əlavə eləyərsiniz? Çox şey. Çox şey. İndi artıq İxtiyarım var bunu söyləmək ki, biz bəzən çox tez-tez eşidirik ki, ah, çox gözəl səsi var bu gənclər. Əlbəttə ki, bizim xalqımız ümumiyyətlə istedadlı xalqdır. Amma hər gözəl səs, bir də görürsən ki, maalesef gözəl ifa göstərmir. Çünki onların savadına ayrılan vaxt, buna imkan vermiş. Bu gənclərimiz, indi bu qız qutaracaq. Sanki oxuyur, düzdürmü? Yaxşı da qiymətlər alır. Amma çox şeylər hələ ki alınmayıb ki, o səs uçsun, bizi uzaqlara aparsın. Çətin obrazlar yaratmaq üçün səsin digər imkanları da olmalıdır. Bilirsiniz, onun da zamanı lazımdır. Gənclər indi çox tələsirlər, böyük səhnələrə çıxsınlar, özlərini göstərsinlər. İndi mən bilmirəm, bu yarışmadırmı? Və yaxud doğrudan da nəyə görə onlar bax, tez bir zamanda məşhurlaşmaq üçün mü istəyirlər? Bu, zaman ritmi dəyişib, Xuraman xanım. Yəni, sanki zaman ritmi dəyişib, sürətlənib. Gənclər də sanki bu sürətlə irəlləmək istəyirlər. Amma burada hər şey bir damla-damla olmalıdır. Yox, əzizim, biz cavan idik. Biz, məsələn, o illərdə iki devrin sənətçiləriyik. Həmi 70-ci, 80-ci Sovet dövrünün. Bilirsiniz nə qədər çətindir o illərdə özünü göstərib də uğurlar qazanmaq. Məqsədimiz sadəcə Azərbaycan mədəniyyətini yüksək səviyyələrdə nümayiş etmək idi. Təmsil etmək idi. Çünki biz istəyirdik bizim gözəl bəstəkarlarımızın musiqisini dünya tanısın. O vaxtlar dünya səviyyəsinə çıxmaq heç də asan deyildi. Və gərək güclülərdən güclü olasan ki, məsələn, rəqiblərindən güclü olasan ki, əlbəttə o şansı qazana biləsən. Ona görə mən heç bilmirəm, Fidan xanımın mənim gəncliyim birdən-birə necə getdi? Biz elə piyano arxasında, deməli, klavirlar, notalar, sözlər, əzbərlənmək, dilə yatsın və s. və ilahir. Bunlar böyük bir zəhmət tələb edir. Böyük özünü qorumalısan, ondan sonra soyuq içmə, isti içmə. Amma mən qorxmazdım. Çünki müəyyən dərsliklərlə səsimi qoruyurdum. Əsas nəfəsdir. İfaçının təməli nəfəsdir. Bax, buna fikir, bu da zaman tələb edir. Və mən buradan məsləhət görərdim ki, bizim gənc müğənnilərimiz üçün əgər istəyirlər, uzun ömürlük səhnədə qalsınlar, onsuz da zaman onlara doğru gedir, onlar üçündür indi. Onu bilsinlər ki, biraz təmkinli olsunlar, səbirli olsunlar və məqsədə
doğru geçseler, mütləq və mütləq dərk etsələr ifa etdiyi əsərləri, düşünsələr nə barədə oxuyurlar, bunun tərcüməsi nədir, nə haqda oxuyurlar. Çünki bilirsiniz, insanın gözləridir sənin güzgündür, insan gözü. O heç indiki tamaşaçılardan heç bir şey gizləmək olmaz. Və düşünmək lazım deyil ki, ah mən onsuz da heç bir dinləyici başa düşmür. Mən fransızca oxuyuram, italyanca oxuyuram, almanca oxuyuram. Kimdir orada bilən? Xeyr. İndiki necə biz zamanıyla çalışırdıq. Dilimiz yatsın alman dilinə, fransız dilinə, italyan dilinə. Sənəti özlərində sevsinlər. Hı hı. Özlərini sənətdə, səhnədə yox. O zaman bizim dinləyicilərimiz çox belə hər şeyi görən, hər şeyi çox gözəl bilən, baxın hansı devirdən kimlər bizim səhnələrdə çıxış eləyib, kimin musiqiləri Azərbaycan mədəniyyətini yüksəldib. Yəni, çox böyük zevqə malik olan xalqıq biz. Ona görə o təbəqə istəməzdim ki, ensin. Buna yol vermək qətiyyən istəməzdim. Xuraman xanım, bu dəqiqələrdə bizim daha bir ifamız olacaq. Və gənc kadrlarımızdan biri səhnəyə çıxacaq. Üzeyir Hacıbəylinin Koroğlu operasının Nigarın aryasını təqdim edəcək. Fidan xanımın tələbəsidir. Bəli, Fatimə Cəfərzadə bir il, iki il öncə Fidan xanımın sinifini bitirib. Artıq o biraz təcrübəli bir gənc ifaçıdır. İnanıram ki, onun da gələcəyi öz üzərində işləməsini, çalışmasını davam etsə, o da yetenekli, qabiliyyətli bir ifaçı təbii ki olacaq. Mən buna inanıram. Artıq o opera və balet teatrımızın yenicə qəbul olunmuş salistidir. Və bu günləri baxa görək Nigar aryasını Koroğlu operasının birinci səhnəsində birinci aktda ifa olunan Nigarın aryasını ifa edəcək və onu müşahidə edir. Fidan xanımın sinifinin konsertmeisteri bizim gözəl piyanistimiz Rəna Ağayeva. O da elə Bakı Musiqi Akademiyasının 100 illiyi ilə bağlı əməkdar artist adına layiq görür. Çox gözəl. Buyurun səhnəyə. Və daha bir ifa təqdim olunacaq yeri gəlmişkən. Rəna xanımı da təbrik edirik bu münasibətlə. Ölsem de saklarım.
Teşekkür ederim. Teşekkür ederim. Çok sağ olun Fatıma. Tabii ki çok büyük mesuliyetti. Tabii ki bilirim. Ben indi Fatıma okudukça yadıma salırdım ki məhz bu opera eseriyle Fidan ilk defa 1976-cı ilde Nigar obrazıyla bizim büyük sahnemize, opera teatrın sahnesinde demeli çıxış etmiştim. Ve ondan sonra ben bu demeli obraz üzerinde çalışarak bunu dirijora təfir vererek bilirdim çok güzel elbette ki. Lakin Fidan Hanım'dan sonra ben onu ifa edebilmedim sözün açığı, istemedim de. Ama şükürler olsun, bak şimdi böyle güzel sopranolarımız var. Kifayet kadar opera teatrında. Onlar hamısı akademiyamızın mezunlarıdırlar. Bəli. Bəli, ekseriyyeti akademiyanın mezunlarıdırlar. Onlar da bu eseri ifa ederek, bu ve diğer eserleri ifa ederek o sahnenin, o sahnede çıxış etmek məsuliyyətini hissetmelidirler. Öz bacarıqlarını daha da güzel nümayiş etsinler. Ve ben inanıram ki, görürüm de, inanıram ki, bizim istedadlı gənc nesil öz bacarıqlarını gösterecek, ama keyfiyyatlı ifa tərziyle, keyfiyyatlı bacarıqla bak belə çıxış edəcəklər ki, özlərinə məxsus, yenə deyirəm, heç kəsi təhqiq etmədən, heç kəsə oxşamadan. Məsələn, bax biz iki bacıyıq, düzdürmü, doğma bacıyıq. Siz Fidan xanımı təkrarlamırsınız. Yox, mən onu təkrarlaya da bilmərəm. Mümkün deyil, mümkün deyil. Cəhd də göstərmirsiniz. Yox, yox, mümkün deyil bu, heç cürə mümkün deyil. Ona bənzətmək istəsəm də, bəzən mənə deyirlər, Fidan xanım salam eləyir ki, mən çox fəxr edirəm. Amma yenə də deyirəm, heç kəs bir-birinə bənzəyə bilməz, hamı seçilir. Hər ayın öz yolu var. Ben Fatma'nın da başka bir nigarı var. Digər ifaçının başka bir nigarı var. Kaş ki hamınız doğrudan da bir-birinizden yaxşı olasınız. Ve biz bütün fakültemizi bitirən tələbələrlə sevinək onların yaradıcılığıyla. Uzun ömürlü olsun yaradıcılıkları. Çünkü yine de deyirəm, sənət çok mürəkkəbdir. Buna göre səslərinə dikkat vermediler, korumalıdırlar seslerini, her eseri boynuna alıp da öğrenip çıkış etmemeli tələsməsinler. Her eserin öz vaxtı var. Mesela Diva, Maria Callas, Tosca eserini. Gənclərimiz bilir mi? Gənc, yəqin ki bilir. Belə zənn edirəm. İndi onlardan soruşanda doğru cevap vermirlər. Ama Maria Callas Tosca eserini demek olar ki öz yaradıcılığının son illerinde ifa etmişti. Çünkü bu dünya sopranolar için yazılan dünya opera sənətində en mürəkkəb eserlerden biri sayılır. Ona göre tələsməyin gençler, zaman size doğru gedir. Yeri gelmişken bu il Bakı Musiqi Akademiyasının 100 ili tamam olur. 100 yaşı təbrik edelim onları. Çünkü onların da her bir uğurlu deməli, tələbənin üzerinde büyük zahmetleri olub ve böyle de yüksek kıymetlendirildi onların emekleri. Ben çok sevinirim. Vaxtıyla Ulu Önderimiz biz Türkiye'de çalışarken çok arzuluyordu ki vətənə dönək ve burada Azerbaycan'da öz məktəbimizi yaradaq. Öz akademiyamızı veya vokal məktəbini yaradaq ki burada bax belə gözəl səsə malik olan gənclər yetişdirək, kadrlar yetişdirək. Eyni zamanda da öz fəaliyyətimizə də davam edək. Çünki Türkiyədə bir qısa müddət yaşayarkən biz orada böyük işlər görə bildik, bacardıq. Biz öz işimizi görürük. Bə
Bəli, bugün sizin və Fidan xanımın gözəl bir vokal məktəbiniz var. Və bu məktəbdən, şəxsi məktəbimiz olmasa da, amma yenə də Bakı Musiqi Akademiyası bizim ikinci evimizdir. Bəli. Mən heç bilmirəm harada zamanımı daha çox keçirirəm. Evdə mi, işdə mi, görüşlərdə mi? Yəni bununla bağlı. Ona görə mən həvəsliyəm, teatrı sevdiyim için, içimdə bir müğənni, içimdə bir aktrisa olduğum için və bunun qiymətini bilirik. Uzun və çətin bir yol keçmişik. Ona görə ixtiyarım var bu günləri sizlə bunları paylaşan, bölüşən demək. Təşəkkür edirik sizə. Və biz də heç bilmədik ki, vaxtımız, zamanımız nə vaxt gəldi, keçdi. Xuraman xanım, biz də təşəkkür edirik. Can sağa arzulayırıq. Yaşayın, yaradın. Bizim səhnəmizin sizə və sizin tələbələrinizə, sizin davamçılarınıza çox ehtiyacımız var. Var olun. Əziz tamaşaçılar, mən sizə xatırladıram ki, bu dəqiqələrdə Nəcib Söhbətlidir mənim qonağım. Dünya şöhrətli sənətkarımız, xalq artisti, Bakı Musiqi Akademiyasının professoru, şöhrət, şərəf, istiqlal ordenli gözəl sənətkarımız Xuraman xanım Qasımova idi. Və elə verişimizin sonunda da Xuraman xanım, sizin mərhum sənətkarımız Vasif adı Gözəlovun Natavan operasından Natavanın ariyası ilə verişimizin son nöqtəsini qoyacaq. Sağ olun, görüşəndək.